Salam hörmətli tamaşaçılar. Sizinlə mən Vüqar Bəhmənzadəyəm. Amerika Ansiyasının Faktlar Nədir verilişinin növbəti buraxılışı efirdədir. Rus kəşfiyyatının rəhbəri Qərbin Ukrayna Pravoslav kilsəsini məhv etməsi haqqında konspirasiya nəzəriyyələri yayır. Ukrayna hökuməti Rusiyaya bağlı Ukrayna Pravoslav kilsəsinin rahiblərinə Kiyev-Peçerski lavrasını boşaltmağı əmr etdikdən sonra Rusiya Xarici Kəşfiyyat Xidmətinin rəhbəri Sergey Narışkin bu dramanı Pravoslav inancına qarşı qərb müharibəsi kimi qələmə verib. Kiyevdəki hazırki rejim və onun qərb ölkələrindəki ağaları Ukrayna ərazisində kanonik pravoslavlığı nəinki qadağan etmək, hətta fiziki cəhətdən məhv etmək istəyirlər. Bu isə yanlışdır. Çünki məsələ dində deyil. Məsələ Ukrayna Pravoslav kilsəsi ilə Ukraynanı işğal edən Rusiya arasındakı münasibətlərdədir. Ukraynada iki Pravoslav kilsəsi fəaliyyət göstərir. Moskva Patriarxlığının tabeliyində olan Ukrayna Pravoslav kilsəsi və 2019-cu ildə müstəqillik qazanmış Ukrayna Pravoslav kilsəsi. Moskva Patriarxlığının tabeliyində olan Ukrayna Pravoslav kilsəsi də 2022-ci ildə müstəqilliyini elan edib. Lakin bu qərar hələ ki Pravoslav Xristiyan dünyasının əsas ruhani lideri tərəfindən tanınmayıb. Moskva Patriarxlığının tabeliyində olan Ukrayna Pravoslav kilsəsinin Rusiyanın müharibəsini pisləməsinə baxmayaraq, yenə də Ukraynada bir çoxları inanır ki, kilsə Moskvanın təsiri altındadır. Belə ki, bəzi keşişlər Rusiya qüvvələri ilə əməkdaşlıq etdikləri üçün istintaqa cəlb olunub və ya məhkum ediliblər. Ukrayna hətta Rusiya ilə əlaqəsi olan dini xadimlərə və təşkilatlara qarşı sanksiya tətbiq etməyə çalışıb. Washington dini ayrılmada tərəf tutmayıb. ABŞ Ukraynanın özünü müdafiə hüququna hörmət etməklə bərabər dini azadlıqların qorunmasının əhəmiyyətini vurğulayır. Faktlar Nədir verilişinin bu dəfəki buraxılışı da sona çatdı. Sizinlə mən Vüqar Bəhmənzadə idim. Növbəti buraxılışda görüşmək ümidi ilə. Hələlik.